Salam. Keçən dərsimiz ifrat yüksək tezlikli kvant cihazlarının xüsusiyyətləri və iş prinsipi haqqında olmuşdu. Dedik ki, ifrat yüksək tezlikli kvant cihazları elə cihazlara deyilir ki, burada elektromaqnit rəqslərinin çevrilməsi hissəciklərin kvant keçidi ilə əlaqədar olan enerjisi nəticəsində baş verir. Hissəcik dedikdə molekul, bərk cisim kristalları, qazlar nəzərdə tutulur. Və dedik, kvant cihazlarında ingilis terminləri olan mazer və lazerlərdən geniş istifadə olunur. Mazerlər dedik, ifrat yüksək tezlik diapazonda işləyən cihazlara deyilir. Lazerlər isə optik dalga diapazonda işləyən cihazlara deyilir. Bugünkü mövzumuz isə amoniak molekulu kvant generatoru haqqındadır. Bu generatorun quruluşu gördüyünüz bu sxemdə göstərilmişdir. Xüsusi soyulan örtüyün içərisinə xarici rezervuardan, yəni kəsikdən, amonium buxarlanma qurğusu yerləşdirilir. Qaz şəkilli amoniakın molekulları buxarlanma qurğusunun divarlarındakı deşikdən işçi fəzaya keçir. Və burada 10 üstü mənfi 5 mm civə sütunu vakuum yaradılır. Sonra elementar hissəciklər kvadrupolvari kondensatordan keçərək həcmi rezonatoru tərəf gəlir. Gördüyünüz kimi, Y2 səviyyəsində olan molekullar diafragma vasitəsilə həcmi rezonatora daxil olur. Y1 səviyyəsində olan molekullar isə daxil ola bilir. Bu molekulların bir hissəsi vakuum nasosu vasitəsilə çəkilir. Bir hissəsi isə donma temperaturu 77 dərəcə Kelvin olan maye azot saxlanan qabın divarlarında dondurulur. Amoniakın donma temperaturu 195 dərəcə Kelvindir. Həcmi rezonator kvant keçidi tezliyinə köklənir. 1-2 bərabərdir. Y2 minus Y1 bölək H. H Planck sabitidir. 6 tam %63 bərabərdir. 10 üstü mənfi 34 sol vurmuş saniyə bərabərdir. Rezonatorun elektromaqnit sahəsi amoniakın molekullarının Y2, Y1 keçidində induksiyalayır. İnduksiyalanma nəticəsində gördüyünüz kimi şüalanmanın bir hissəsi rezonatorun özündə itkilərə sərf olur, bir hissəsi isə çıxış xətti vasitəsilə yükə ötülür. İndi isə iş prinsipinə baxaq. Gücləndiriləcək siqnal gördüyünüz kimi giriş xətti vasitəsilə rezonatora daxil olur. Bu bərabərdir. Bu M sinus omega 0 T. Rezonator həmin bu siqnalın tezliyinə köklənir. Yəni omega 0 bərabərdir 2 pi nü 2-1 tezliyinə köklənir. Nü-1-2 tezliyi kvant keçidinin tezliyidir. Gördüyünüz kimi Y2 səviyyəsindəki hissəciklərin sayı Y1 səviyyəsindəki hissəciklərin sayından çox olduğuna görə induksiyalanmış şüalanma induksiyalanan şüalanmaya nəzərən çox olur. Ona görə molekulları induksiyalanmış sahə ilə keçidləri induksiyalanmış sahə toplanır, koherent olur, toplanır. Nəticədə gücləndirilmiş rəqslər çıxış xətti vasitəsilə yükə ötürülür. Amoniak molekullarının spektr xəttinin eni kiçik olur. Kvant gücləndiricisinin buraxma zolağı eni isə həmin molekulların rezonatorun daxilində qalma müddəti ilə təyin olunur. Rezonatora daxil olan amoniak molekullarının sıxlığını və induksiyalanmış şüalanmanı artırmaqla kvant gücləndiricisi öz-özünə həyəcanlanma rejiminə keçə bilər və generatora çevrilə bilər. Amoniak molekullu kvant generatorunun daxil olan rəqslərin tezliyinin yüksək stabilliyi ilə fərqlənir və yüksək dəqiq tezlik standartı kimi istifadə edilir. Tezliyin qeyri-stabilliyi iki amildən asılıdır. Birincisi, rezonatorun kökdən düşməsi, ikincisi isə kondensatorda gərginliyin dəyişməsi ilə. Lakin bu səbəblərin təsiri az olur. Ta ki, rezonatorun 10 amper hertz kökdən düşməsi gücləndiricinin
10 Hz kökdən düşməsinə səbəb olur. Bu isə yəni tezliyin dəyişməsinə təsir etmir. Bugünkü dərsimiz haqqında bu qədər.